Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Hoş gördük sizi, əziz Azərbaycanlılar. Hər vaxtınız xeyirli olsun, hörmətli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bu anda mən də Azərbaycanlıyam deyib, çox uzaqlardan bizi izləyən həmvətənlərimiz. Salamlayırıq sizi. Mən Azərbaycanlıyam milli bilik yarışması, Azərbaycan televiziyasının çox milyonlu tamaşaçılarını bu axşam da ekranların qarşısına topladı. Yarışmamızın Respublika Çempionatı davam edir və bugün biz doğma diyarımızın bərəkətli, gözəl torpaqlarından biri Şəmkirlə yarışırıq. Daha doğrusu Şəmkiri təmsil edən intellektuallarımızla. Bilirəm, siz də mənim kimi yarışmamızın başlamasını səbirsizliklə gözləyirsiniz, amma ondan öncə Şəmkirə kiçik səyahətimiz var. Beləliklə, Şəmkirə kiçik səyahətimiz baş tutdu. İndi isə sırada təşəkkürlərimiz var. Mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz təşəkkürümü bildirirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə təşəkkürlərimiz var.
Təhsil Nazirliyinə də təşəkkürümüzü bildiririk. Yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara sevə-sevə yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Və əlbəttə ki, hörmətli televiziya tamaşaçılarımız, hər həftə bizimlə bərabər olduğunuz üçün sizə də dərin təşəkkürlərimiz var. Və nəhayət ki, zaman gəldi çatdı bizim bugünkü oyunumuzun 10 intellektualının təqdimatına. Beləliklə, tanışlıq. Elvin Həsənov. Elgün Əhmədli. Elxan Əliyev. Həzrət Abbasov. Tural Abbasov. Orxan Məmmədov. Vüsal Rızayev. Kənan Quluyev. Rəsul Rıza. İlkin Musayev. Hörmətli iştirakçılar, diqqətli olun, oyunumuza başlayırıq və mən sizə oyunumuzun şərtlərini izah edirəm. Oyunumuz 3 turdan ibarətdir. Seçim, oyun və final turlarıdır. Mən oyun əsnasında hər turun şərtlərini izah edəcəm. İlk seçim turumuz olduğu üçün onun şərtlərini izah edirəm. Deməli, mən sual səsləndirirəm. Ondan sonra cavab verməzdən əvvəl studiyada zil səsi səslənir. O səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o iştirakçı cavab verməyə hüquq qazanır. Düzgün cavab eşidəcəyim təqdirdə həmin iştirakçı meydana dəvət olunur və biz o iştirakçı ilə oyunumuza başlayırıq. Seçim turunun şərtləri aydındır. Əlavə şərtə ehtiyac yoxdur. Elə isə seçim turunun sualı. Sual belədir. Bakı şəhəri ilə Şəmkir arasındakı məsafə neçə kilometrdir? Vaxt getdi. Vüsal Rızayev cavab vermək istəyir. Buyurun, Vüsal. 399 kilometr. Tamamilə doğrudur, 399. Vüsal seçim turunun sualına düzgün cavab verdi və yarışmamızın ilk iştirakçısı Vüsal Rızayevdir. Vüsal, sizi təbrik edirəm. Siz artıq Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının iştirakçısısınız. Zəhmət olmasa özünüzü təqdim edin. Vüsal Rızayev, Şəmkir rayon Gənclər İdman İdarəsində işləyirəm. Bakı Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişəm. Mənim hobi məsələn kitab oxumaqdır, bir də boş olanda idmanla məşğul olurum. Hansı idman növlərini daha çox? Yüngül atletika idman növünə həvəsim var, üzgüçülüklə də məşğul olurum. Üzgüçülük. Bəli. Bəs kitablar? Kitablar, tarixi kitablarda oxuyuram. Əsas dedektiv əsərləri. Dedektiv əsərləri, çox maraqlıdır. Agatha Christie. Yox, öz Çingiz Abdullayev, İlhan Elatlı. Aydın. Vüsal, mən sizə oyun turunun şərtlərini izah edirəm. Oyunumuz 3 mərhələdən ibarətdir. Bəli. 5 mövzumuz var. Siz bu 5 mövzudan yalnız 3-ünü seçə biləcəksiniz. Bəli. Hər mövzuda 3 sual var. Ümumiyyətlə, 9 suala cavab versəz, düzgün cavab versəz, artıq finala vəsiqə qazanacaqsınız. Düşünmək üçün sizə 20 saniyə vaxt verilir. Amma sualını bildiyiniz təqdirdə siz dərhal da cavab verə bilərsiniz. Və 2 dəfə zaldan kömək istəyə bilərsiniz. Mövzularımız da ekranda gördüyünüz kimi dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Şərtlər aydındır. Bəli. Elə isə keçək mövzu seçiminə. Tarix, etnografiya. Tarix və etnografiya. Vüsal tarix və etnografiya mövzusunu seçdi və biz Vüsalla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Səfəvilər dövləti 1736-cı ildə süqut edəndən sonra hakimiyyət Nadir Şahın əlinə keçdi. Elə bundan sonra Azərbaycanda
mərkəzdən qaçma meyilləri gücləndi. Müstəqil xanlıqların yaranmasının əsası qoyuldu. Bəs ilk xanlığın əsası neçənci ildə qoyulmuşdu və bu hansı xanlıq idi? Vaxt getdi. Deməli, deyə bilərəm. Vaxtından əvvəl cavab vermək istəyirsiniz. Vaxtımızı saxlayırıq. Buyurun. Şəki xanlığı idi. Şəki xanlığı tamamilə doğrudur. Neçənci ildə? 1743. 1743. Tamamilə doğrudur. Növbəti sual səslənir. Urmiya xanlığının əsasını 18-ci əsrin ortalarında 1747-ci ildə qoymuş bu xan, həm də demək olar ki, bütün Cənubi Azərbaycan xanlıqlarını birləşdirməyə nail olmuşdu. Söhbət kimdən gedir? Vaxt getdi. Fətəli xan Əfşar. Fətəli xan Əfşar. Bu düzgün cavabdır. Tarix və etnografiyadan üçüncü sual. Təbriz şəhərinin Əmirəxiz məhəlləsi Sərdari Milli kimi çağrılan hansı Azərbaycan mücahidinin başçılıq etdiyi fədai dəstəsinin alınmaz qalasına çevrilmişdi. Vaxt getdi. Səttar xan. Vaxtı saxlayırıq. Səttar xan. Səttar xan. Tamamilə doğru. Sual tarix və etnografiyadan 3 suala cavab verdiniz. İndi yenə mövzu seçimi. Coğrafiya olsun. Coğrafiya mövzusu. Vüsal coğrafiya mövzusunu seçdi və biz Vüsalla coğrafiya mövzusunda oyunumuza davam etdiririk. Şah dağın ətəyindəki bu mənbə yeraltı bulaq suyu olduğundan onu kimyəvi vasitələrlə təmizlənməyə ehtiyac qalmır. Çünki suda yoluxucu bakteriyalar yoxdur. Söhbət hansı bulaqdan gedir? Vaxt getdi. Nə bulaqdır? Şollar suyudur, səhv eləmirəm. Şollar bulağı. Bəli. Şollar bulağıdır, bəli. İkinci sual. Bu küləklərin əmələ gəlməsinə quru ilə su üzərindəki hava temperaturunun müxtəlifliyi səbəb olur. Bu, dəniz, göl və böyük çayların sahillərində gündüz dənizdən, gecə isə qurudan əsən yerli küləklərdir. Söhbət nədən gedir? Vaxt getdi. Briz, brizlər. Briz küləklər. Briz küləklər. Tamamilə doğrudur, briz küləklər. Digətdə onun sual belədir. Şahtaxtı yatağı, travertin, xaşı, cimi yataqları isə mineral su ilə zəngindir. Bəs Ordubaddakı Parağaçay yatağı hansı mineral ehtiyatı ilə zəngindir? Vaxt getdi. Molibden. Molibden. Düzdür, molibden. Bu üçüncü suala da düzgün cavab verdiniz. Vüsal və yenə mövzu seçimi. Buyurun. Ümumi. Siz ümumi mövzunu seçirsiniz. Çox maraqlı mövzudur, çox maraqlı suallar var. Vüsal ümumi mövzunu seçdi və biz Vüsalla ümumi mövzuda oyunumuzu davam etdiririk. Ölkəmiz son illərdə dünyaya həm də qaz yataqları ilə zəngin dövlət kimi tanınır. Azərbaycanda ən mühüm qaz yataqları hansılardır?
Vaxt getdi. Şahdəniz və Qaradağ qaz yataqları. Şahdəniz və Qaradağ. Tamamilə doğrudur. Vüsal ikinci sual səslənir. Onun memarı Hacı Zeynalabdin Şirazi olub. O bu tikilini Məhəmməd Həsən xanın sifarişi ilə 1790-1797-ci illərdə 7 ilə tikib. Tikintisində bir dənə də olsun mismar işlənməyən bu saray hansıdır? Vaxt getdi. Məhəmməd Həsən xanın sifarişi ilə. Məhəmməd Həsən xan hansı xanlığın xanı idi? Şəki xan sarayı olardı. Yani. Şəki xan sarayı. Bə. Və bu düzgün cavabdır. Üçüncü sual. Vüsal, bu suala cavab versəz, artıq finala vəsiqə qazanacaqsınız. İnşallah. Sual belədir. Böyük keçmişə malik olan xalqımızın maraqlı xalq təqvimi vardı. Bu təqvimdə yerləşən adlar xüsusi maraq kəsb edir. Azərbaycan xalq təqvimində yayın yarından keçməsi necə adlanır? Vaxt getdi. Quyruq dondu. Quyruq dondu. Quyruq dondu, bəli. Tamamilə doğrudur. Quyruq dondu. Vüsal, təbrik edirəm sizi, Vüsal. Artıq siz finaldasınız. Çox maraqlı oyun göstərdiniz. Minnətdaram. Finalda görüşərik. Sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, studiyamızın qonaqları, biz isə keçirik növbəti seçim turumuza. Diqqətli olun, sual belədir. Şəmkir şəhər mədəniyyət evi kimin adını daşıyır? Vaxt getdi. İlkin Musayev cavab verməyə hazırdır. İlkin, buyurun. Əhməd Cavad adına mədəniyyət evi. Əhməd Cavad adına mədəniyyət evi. Tamamilə doğrudur. Və yarışmamızın növbəti iştirakçısı İlkin Musayevdir. Buyurun. İlkin, sizi təbrik edirəm. Siz seçim turunun sualına düzgün cavab verdiniz və artıq yarışmamızın iştirakçısınız. Buyurun, özünüz haqqında bir məlumat verin. İlkin Musayev, Şəmkir şəhərində anadan olmuşam. Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasının hüquq fakültəsini bitirmişəm. Hobim kitab oxumaq və yaxud da boş vaxtlarımda futbol oynamaq. Ümumiyyətlə, hər bir sahədə, idman sahəsində maraqlanıram. İlkin, oyun turunun şərtləri yadınızdadır. Bəli. Elə isə keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Beləliklə, ilkin tarix və etnografiya mövzusunu seçdi və biz ilkindən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir ilkin. Bu xanlığın banisi Hüseyn Əli xan olmuşdu. Bu xanlıq Azərbaycanı Dağıstan, Şimali Qafqaz və Cənubi Rusiya ilə birləşdirən ticarət yolu üzərində yerləşirdi. Söhbət hansı xanlıqdan gedir? Vaxt getdi. Dağıstan, Şimali Qafqaz və Cənubi Rusiya ilə birləşdirən ticarət yolu üzərində yerləşirdi. Məşhur xanlıqlardan olub. Quba xanlığı. Quba xanlığı. Bəli. Tamamilə doğrudur. Quba xanlığıdır. İkinci sual.
Teymurilərin Azərbaycandan qovulmasında həlledici rol oynayan Qaraqoyunlu dövləti 1410-cu ildə yaranmışdı. Bəs 1412-ci ildə Şirvanşah və onun mütəffiqləri ilə Qaraqoyunlu Qara Yusif arasında baş vermiş döyüş hansı idi? Vaxt getdi. ...1412-ci ildə. Kür sahilində döyüş. Kür sahilində döyüş. Bu düzgün cavabdır. Üçüncü sual. 1919-cu ilin yayında İngilislər Bakını tərk edərkən şəhər limanının idarəçiliyini və hərbi gəmilərin bir hissəsini Azərbaycan hökumətinə təhvil verdilər. Azərbaycanın dəniz sərhədlərinin qorunması üçün 1919-cu ilin yayında yaranan hərbi donanma necə adlanırdı? Vaxt getdi. Vaxt dayandıraq. Vaxtı dayandıraq. Buyurun. Xəzər dəniz donanması. Azərbaycan Xəzər donanması. Bəli. Qəbul edirəm cavabınızı, tamamilə doğrudur. Azərbaycan Xəzər donanması. Və yenə mövzu seçimi. Coğrafiya. Coğrafiya mövzusu. İlkin coğrafiya mövzusunu seçdi və biz ilkindən coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Dünya ölkələrinin yerləşmə yerindən asılı olaraq, onların ərazisində yayılan iqlim qurşaqları da müxtəlifdir. Azərbaycanda yayılmış iqlim qurşaqları hansılardır? Vaxt getdi. Vaxt dayandırıq. Vaxtı dayandıraq, buyurun. Subtropik, mülayim. Tamamilə doğrudur. Mülayim və subtropik. Bəli. Ondan da artıq nəsə demək istəyirdim. Yox, yadınız var. O Lənkərandadır. 1976-cı ildə istismara verilmişdi. İmumi su tutumu 52 milyon kub metrdir. Bu hansı su anbarıdır? Vaxt getdi. Lənkəranda yerləşən, 76-cı ildə istismara verilən, İmumi su tutumu 52 milyon kub metri olan su anbarı. Sizdə variantınız yoxdursa, zalın köməyindən. Zalda əyləşən bizim qonaqlarımız. Buyurun. Mən İsmail Övrəşad, Neft Akademiyası 3-cü kurs tələbəsiyəm. Mənim fikrimcə bu xan bulançay su anbarıdır. Xan bulançay su anbarıdır. Qəbul edək. Qəbul edirsiniz variantını. Düz edirsiniz, çünki bu xan bulançay su anbarıdır. Xan bulançay su anbarı. Növbəti sual səslənir. Oğuz-Qəbələ-Bakı su kəmərinin uzunluğu 262,5 km, diametri 2000 mm, su buraxma qabiliyyəti saniyədə 5 kub metrdir. Su kəmərinin rəsmi açılış mərasimi 2010-cu il dekabrın 28-də keçirilmişdi. Bəs Oğuz-Qəbələ-Bakı su kəməri hansı çayların suyunu Bakıya gətirir? Vaxt getdi. Qanı Xəftəran vadisindən və Böyük Qafqazın cənubunun axın çaylar. Tamamilə doğrudur. Və bu ikinci mövzu idi. Yenə mövzu seçiminə keçməliyik. Ümumi su. Ümumi mövzu. İlkin ümumi mövzunu seçdi və biz ilkinlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Ölkəmizin ərazisi neftlə zəngindir. Neft əsasən Xəzər dənizinin şelf zonasında və qisməndə quru ərazilərdə çıxarılır. Azərbaycanın Xəzər dənizində ən perspektivli neft yataqları hansılardır? Vaxt getdi. Vaxt dayandırır. Buyurun, vaxtı dayandırır, buyurun. Azəri və Çıraq neft yataqları. Azəri və Çıraq. Neft yataqları. Düzdür.
İkinci sual. Hər bir ölkənin öz milli rəmzləri və bu rəmzlərin müəllifləri vardı. Bəs Azərbaycan bayrağındakı rəmzlərin müəllifi kim olub? Vaxt getdi. İlkim, vaxt bitdi. Azərbaycan bayrağındakı rəmzlərin müəllifi kim olub? Əli bəy Hüseynzadə. Əli bəy Hüseynzadə. Bu düzgün cavabdır. Üçüncü sual. Müasir zamanda dilimizdə ring, tatami kimi ifadələr var. Bəs keçmişdə pəhləvanların güləşdiyi yer necə adlanırdı? Vaxt getdi. Vaxt bitdi ilkin. Cavabınız? Müasir zamanda köməkdən istifadə edirik. Köməkdən istifadə eləmək istəyirsiniz. Zalda eləsən bizim tamaşaçılarımız, qonaqlarımız kim bu suala cavab verə bilər? Zaldan kömək də yoxdur. Sizin cavabınız? İlkin, mən görürəm ki, sizə variant yoxdur. 20 saniyə düşünmək üçün vaxtınız olub. Amma təəssüflər olsun ki, siz bu suala cavab verə bilmədiniz. Bu zor xanadır. İlkin, üzülməyin, həyatda hər şey ola bilər. Yaxşı oyun göstərdiniz, mən sizə uğurlar arzulayıram. Buyurun. Hörmətli tamaşaçılar, studiyamızın qonaqları, biz isə keçid alırıq növbəti seçim turumuza. Diqqətli olun, sual belədir. Şəmkir şəhəri Səməd Vurğun küçəsində yerləşən şəhər tam orta məktəbi kimin adını daşıyır? Vaxt getdi. Tural Abbasov cavab vermək istəyir. Buyurun, Tural. Mənim fikrimcə bu Nizami. Nizami Gəncəv adını. Nizami Gəncəv idi. Tamamilə doğrudur. Beləliklə yarışmamızın növbəti iştirakçısı Tural Abbasovdur. Tural, sizi təbrik edirəm. Milli yarışmamızın iştirakçısısınız. Özünüz haqqında zəhmət olmasa məlumat verin. Adım Abbasov Tural. Şəmkir rayonunun Çənlibel kəndində anadan olmuşam. Özüm hal-hazırda Azərbaycan Dövlət Dəniz Akademiyasının 2-ci kurs tələbəsiyəm. Formadan bilinir. Bəli. İdmanla maraqlanıram. Ən çox şahmat, şaşki. Bu idman, musiqiyə diqqət yetirirəm. Boş vaxtlarım olanda ən çox kitab. Kitab oxuyursunuz. Oyunumuzun oyun turunun şərtləri yadınızdadır. Bəli. Elə isə gəlin seçək. Tarix və etnografiya. Tarix və etnografiya. Tural tarix və etnografiya mövzusunu seçdi və biz Turalla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. İlk sual belədir. Bu xanlığın əsasını Hacı Məhəmməd Əli bəy, Məhəmməd Səid və ağası qardaşları qoymuşdur. Xanlıq Quba, Bakı, Şəki və Qarabağ xanlıqları ilə həmsərhəd idi. Söhbət hansı xanlıqdan gedir? Vaxt getdi. Vaxtı dayandırırım. Vaxtından əvvəl cavab etmək istəyirəm. Onsuz vaxt bitdi. Buyurun. Mənim fikrimcə Şamaxı xanlığı olmalıdır. Şamaxı xanlığı. Düzgün cavabdır. Şamaxı xanlığı. İkinci sual. Azərbaycan ərazisinə birinci türk axını Kimmer, Skif, Sak tayfalarının, ikinci türk axını isə Hun tayfalarının gəlməsi ilə bağlıdır. Bəs hansı hadisə nəticəsində Türk və İslam amilli Cənubi Qafqazda, o cümlədən Azərbaycanda qəti olaraq möhkəmləndi. Vaxt getdi.
Vaxt geçmesin. Selçuk Türklerin axını ərəfəsində. Tamamilə doğrudur. Üçüncü sual. 1918-ci il martın 31-də səhər tezdən Bolşevik Daşnak dəstələrinin hücuma keçdiyi Bakının Azərbaycanlılar yaşayan əsas məhəlləri necə adlanırdı? Vaxt getdi. Bolşevik Daşnak dəstələrinin hücuma keçdiyi Bakının Azərbaycanlılar yaşayan əsas məhəlləri necə adlanırdı? Kərpiçxana və Məmmədli məhəllələr. Kərpiçxana və Məmmədli məhəllələr. Tamamilə doğrudur. Üç suala cavab verdiniz və biz mövzunu dəyişməliyik. Buyurun. Coğrafiya mövzusu. Coğrafiya mövzusu. Tural coğrafiya mövzusunu seçdi və biz Turalın coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Diqqətli olun, birinci sual səslənir. Aras çayı ölkəmizin cənub hissəsində, Samur çayı isə şimal hissəsindən axır. Bu çaylar həmçinin Azərbaycanı tarixi torpaqlarından da ayırır. Sözü gedən bu iki çay üçün ümumi cəhət hansıdır? Vaxt getdi. Bu çayların xarakteristikadır. Adı lazım deyil. Yəni adı onsuz da adları biz dedik. Vaxt bitdi. Aras və Samur çayları. Sərhəd çayları. Sərhəd çaylarıdır. Bəli. Və bu düzgün cavabdır. Sərhəd çaylarıdır. İkinci sual. Metallurgiya sənayesi qara və əlvan metallurgiyadan ibarətdir. Bu sahələrin xammal mənbələri də müxtəlifdir. Azərbaycanda əlvan metallurgiyanın əsas xammal mənbəyi nədir? Vaxt getdi. Zalın köməyi. Buyurun. Mən İsmailov Rəşad, Neft Akademiyası 3-cü kurs tələbəsiyəm. Mənim fikrimcə bu boksit ehtiyatlarıdır. Boksit ehtiyatları. Hı-hı. Tural. Siz qəbul bu variantını qəbul edirsiniz? Variantım yoxdur. Ona görə də qəbul edirəm. Və cavabınız? Boksit ehtiyatları. Boksit ehtiyatları. Və bu düzgün cavabdır. Çox sağ olun. Üçüncü sual səslənir. Bünövrəsi 1947-ci ildə qoyulan neft daşları dünyada ilk neft platformasıdır. James Bond'un məşhur sərgüzəşlərindən biri olan Dünya Kifayət Deyil filminin əsas kadrları məhz burada neft daşlarında lentə alınmışdır. Bəs neft daşları Bakının hansı rayonunun ərazisindədir? Vaxt getdi. Mənim fikrimcə bu Xəzər olmalıdır. Xəzər nə? Xəzər rayonu? Xəzər rayonu. Xəzər rayonu. Neft daşları Bakının Xəzər rayonunun ərazisindədir. Tamamilə doğrudur. Coğrafiya mövzusunda olan bütün suallara da cavab verdi. İndi isə yeni mövzu seçimi. Buyurun seçin. Tural. Dil ədəbiyyat mövzusunu seçərdim. Dil və ədəbiyyat. Tural dil və ədəbiyyat mövzusunu seçdi və biz Turalla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Tural, birinci sual belədir. Sözün mənşəyini, kökünü, nədən törəməsini öyrənən dilçilik sayəsinə etimologiya deyilir. Bəs dildən ünsiyyət vasitəsi kimi istifadə qaydalarını öyrənən dilçiliyin praktik sahəsi hansıdır? Vaxt getdi. Üç
ünsiyyət vasitəsi, yəni insanların bir-biri ilə danışıq qaydalarını öyrənən. Nitq mədəniyyəti. Nitq mədəniyyəti. Tamamilə doğrudur, nitq mədəniyyəti. İkinci sual Tural. 19-cu əsrin birinci yarısında şifahi xalq ədəbiyyatının bu sahəsi geniş inkişaf tapdı. Bu janrda əsasən xalq həyatı, adət ənənə, real məhəbbət, zəhmətkeş xalqın dərdləri, ehtiyacları, istək və arzuları əks olunmuşdur. Söhbət hansı şifahi xalq ədəbiyyatı sayəsindən gedir? Vaxt getdi. Gədəbəy, Qazax, Gəncə, Tovuz, o zonalarda da bu bu şehir növü çox yayımlanıb. Aşıq şehirləri. Aşıq şehri, tamamilə doğrudur. Üçüncü sual səslənir, Tural, diqqətli ol. O, 1835-ci ildə Şamaxıda anadan olmuşdur. Azərbaycanın görkəmli şairi Mirzə Ələkbər Sabir, məşhur yazıcı və pedagog Sultan Məcid Qənizadə və bir sıra başqa yazıcılar məhz onun məktəbində oxumuşlar. Rəbbül Ətfal, Tacül Kütüb kimi dərsliklərində müəllifi olan bu hansı şairimizdir? Vaxt getdi. Sualı diqqətlə oxuyun. Şamaxıda anadan olmuşdur. Rəbiül Ətlaf və Təcül Kütüb kimi dərsliklərin müəllifi olan Zaldan kömək istəyirsiniz. Zaldan kömək istəyirsiniz. Zaldan kömək var. Buyurun. Aliyev Vüsal, Azərbaycan Üniversitesi 4-cü kurs tələbəsi. Mənim fikrimcə Seyid Əzim Şirvani adına. Vüsal deyir ki, bu Seyid Əzim Şirvanidir. Tural, siz bu variantını qəbul edirsiniz? Qəbul edirəm. Qəbul edirsiniz. Və cavabınız? Seyid Əzim Şirvani. Dedim. Seyid Əzim Şirvani. Bəli. Vüsal, çox sağ olun. Tamamilə doğru cavabdır. Siz 9 sala düzgün cavab verdiniz. Sizi təbrik edirəm. Siz artıq finaldasınız. Finalda görüşərik. Sağ olun. Sağ olun. Biz isə, hörmətli tamaşaçılar, keçid alırıq növbəti seçim turumuza. Şəmkir rayonu hansı düzənlikdə yerləşir? Vaxt getdi. Elxan Əliyev cavab vermək istəyir. Mənim fikrimcə bu Gəncə Qazax düzənliyidir. Gəncə Qazax düzənliyi. Tamamilə doğrudur. Gəncə Qazax düzənliyi. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Elxan Əliyevdir. Buyurun Elxan. Elxan, sizi təbrik edirəm. Zəhmət olmasa, özünüz haqqında məlumat verin. Elxan Əliyev, Azərbaycan Dövlət Neft Akademiyasında hal-hazırda oxuyuram. Cəmişin Axsmanski adına hərbi liseyi bitirmişəm. Hansı ixtisasdır sizdə? Neft-qaz mühəndisi. Neft-qaz mühəndisi. Çox perspektiv bir ixtisasdır. Sizə uğurlar arzulayıram. Sağ ol, sağ ol. Elxan, oyunumuzun şərtləri yadınızdadır. Bəli. 9 suala cavab verməlisiniz. 5 mövzudan 3-ünü seçə biləcəksiniz. Elə isə keçək mövzu seçiminə. Dil ədəbiyyat seçsin. Dil və ədəbiyyat. Bəli. Elxan dil və ədəbiyyat mövzusunu seçdi. Biz Elxanla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Təyinin ifadə vasitəsi daha çox sifətdir. Bəs mübtada daha çox hansı nitq hissələri ilə ifadə olunur? Vaxt getdi. Yandıra bilərəm. Buyurun. İsimlə ifadə olunur. İsim və? İsim və əvəzlikdir. İsim və əvəzlikdir. Bəli. Tamamilə doğrudur. İkinci sual. Ədəbiyyatşünaslıq elminin bu sahəsi ən çox müasir dövrdə yaranmış ədəbiyyatla səsləşir. Belə ki, əsərin ictimai və bədii əhəmiyyəti
mənfi və müsbət cəhətlərini araşdırır. Bu sahə necə adlanır? Vaxt getdi. Mənfi və müsbət cəhətlərini araşdırır. Kitab yazıldı, kimsə ona rəy bildirir. Olar bir dəqiqə. Vaxtı saxlamaq istəyirsiniz? Ədəbi tənqid. Ədəbi tənqid? Bəli. Düzgün cavabdır. Ədəbi tənqid. Üçüncü sual. Bəxtiyar Vahabzadə Xəzan Bülbülü əsərini Məhəmməd Hadiyə həsr etmişdi. Bəs Mir Mehdi Seyzadə Şairin Gəncliyi adlı piyesini klassik şairlərimizdən kimə həsr etmişdi? Vaxt getdi. Klassik şairlərimizdən. Böyük dahi şairimizdir. Seyzadə Şairin Gəncliyi adlı piyesin klasik şairlərimizdən deməli Füzuliyə həsr. Füzulinin adı nə idi? Məhəmməd Füzuli. Deməli cavabınız Məhəmməd Füzuli idi. Bəli. Bu doğru cavabdır. Bu dil və ədəbiyyat mövzusu idi. İndi isə yeni mövzu seçimi. Ümumi. Ümumi. Hı-hı. Elxan ümumi mövzunu seçdi və biz Elxanla ümumi mövzuda oyunumuzu davam etdiririk. Ölkəmizin ərazisində, xalq arasında qışı bir neçə hissəyə bölərək adlandırırlar. Azərbaycanda qışın ilk 40 günü necə adlandırılır? Vaxt getdi. Yandıra bilərəm vaxtı. Qışın ilk 40 günü. Dayanırım. Cavab vermək istəyirsiniz? Hə. Buyurun. Bu, deməli, çilədir səhv eləmirəmsə. İlk hansı gəlir? Böyük çilə gəlir, sonra kiçik çilə səhv eləmirəmsə. Tamamilə doğrudur. Böyük çilə. Tamamilə doğrudur. İkinci sual. Qədimdən indiyə qədər ölkəmizin ərazisi, təbii sərvətlər, sənətkarlıq nümunələri ilə zəngin olmuşdu. 20-ci əsrin əvvələrində Azərbaycan hansı məhsullarla dünya bazarına çıxırdı? Vaxt getdi. Balıq. Kürü, neft, ipək. Balıq, kürü, neft, ipək. Bəli. Tamamilə doğrudur. Üçüncü sual. Bəzi əşyalar var ki, keçmişdə əhalinin həyatında mühüm rol oynayıb. Bunlardan biri də kirkirədir. Kirkirə nədir? Vaxt getdi. Əhalinin həyatında mühüm rol oynayıb keçmişdə. İki köməyiniz var, Elxan. İki köməyiniz var. Zaldan kömək istəyirsiniz. Zaldan kömək istəyirsiniz. Deyəsən, siz adınız Vüsal oldu da. Vüsal yenə də kömək eləmək istəyir bizim iştirakçılarımıza. Aliyev Vüsal, Azərbaycan Universitetinin 4-cü kurs tələbəsi. Mənim fikrimcə bu, əllə un üytmək üçün istifadə olunan dəyirmandır. Yəni, əl dəyirmanı. Əl dəyirmanı, bəli. Vüsalın variantı əl dəyirmanıdır. Elxan. Mən də Vüsalın fikrinə razıyam, əl dəyirmanı. Razısınız. Bəli. Və düz eləyirsiniz ki, razısınız, çünki bu əl dəyirmanıdır. Çox sağ olun. Bu üçüncü sualı idi ümumi mövzudan. İndi isə yenə mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya. Elxan tarix və etnografiya mövzusunu seçdi və biz Elxanla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Üç sual qaldı. Üç suala cavab versəz, finaldasınız.
Birinci sual belədir. Bu xanlığın əsasını 18-ci əsrin ortalarında Şahsevər tayfasından Bəbir xan qoymuşdu. Lənkəran, Qaradağ, Qarabağ, Sərab və Qilan xanlıqları ilə həmsərhəd olan bu xanlıq hansı idi? Vaxt getdi. Bizim tarixi xanlığımız olub. Vaxtı dayandıra bilərəm. Vaxtını dayandıraq. Səhv eləmirəmsə, Ərdəbil xanlığıdır. Ərdəbil xanlığı. Bəli. Tamamilə doğrudur. İkinci sual. 19-cu və 20-ci əsrlərin qovuşuğunda Azərbaycanda maarifçilik hərəkatı təşəkkül etapmışdı. O zaman Rusiya İmperiyasının tərkibində olan Cənubi Qafqazın mədəni mərkəzi olan bu şəhər bir çox Azərbaycan ziyalısının vətəni və fəaliyyət məkanı idi. Şərqi Rus və Molla Nəsrəddin mətbuat orqanları da nəşrinə bu şəhərdə başlayıb. Söhbət hansı şəhərdən gedir? Vaxt getdi. Diqqətli olun, suala diqqət yetirin. Cəlil Məmmədquluzadə həmin şəhərdə yaşayır. Tiflisdir. Nə bilim? Tiflisdir də yəni. Tiflis. Bəli, Tiflisdir. Və üçüncü sual. Sual belədir. Məzidi İzzət və müqəddəs Cənablu mübaliqə ilə hökmdarı padşahı əzəmi imperatoriçə Yekaterina Saniyə həzrətlərinin cəmi Rusiya imperiyasında əyalətlərin nizam və tərtibi üçün imla olunmuş qanuni cədid adlı bir kitab var. 1780-ci ildə Sankt-Peterburqda nəşr olunub. Bu kitabın tarix əhəmiyyəti nədədir? Vaxt getdi. Qanuni cədid. O dövrdəki kitablar kağızlarda, vərəqlərdə əllə yazılırdı. Və bu ilk Azərbaycan çap olunan kitabdır. İlk Azərbaycan çap kitabıdır. Tamamilə doğrudur. Elxan, təbrik edirəm sizi. Siz finalı vəsiqə qazandınız. Finalda mən sizə uğurlar arzulayıram. Sağ olun. Hörmətli tamaşaçılar, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları, biz keçirik final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz çatdıq final turumuza. Finalda 3 iştirakçımız var. Finalçılarımızı sizə yenə də təqdim edirəm. Bu, Vüsal Rızayev, Tural Abbasov və Elxan Əliyev. Əziz finalçılarımız, mən sizi finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm və hər birinizə uğur arzulayıram. Final turunun şərtləri belədir. Final turunun şərtləri seçim turunun şərtləri ilə eynidir. Yəni, mən final sualı səsləndirirəm, zil səs səslənir. Səsdən sonra siz düymələr basırsınız və kimin işığı birinci yansa, o cavab verəcək. Final turunun şərtləri aydındır. Elə isə final sualı səslənir. Diqqətli olun. Sual belədir. Yaratdığı yerlə göy çox boşalıb dolacaq. Bu varlıq olmasa da olmuş, olub, olacaq. Peyğəmbərlər can atdı ilk sirrinə xilqətin. Bu sirri açanmadı. Bu sirr çətindir, çətin. Sillər dəryasıdır əzəl gündən bu dünya. Sonsuz səhradır mülkü, əbədidir bu səhra. Bu sətirlər böyük Azərbaycan şairi Nizaminin Sirlər Xəzinəsi əsərindəndir. Məlumdur ki, bu orijinal deyil, çünki orijinal fars dilindədir. Bəs bu əsəri Azərbaycan dilinə hansı şairimiz tərcümə etmişdi? Vaxt getdi. Tural Abbasov,
Deyəsən cavabı bilir. Süleyman Rəhimov olmalı fikrimcə. Süleyman Rəhimov? Bəli. Cavabınız səhvdir. Siz Tural artıq final turunda iştirak edə bilməzsiniz, çünki səhv cavab verdiniz. Oyun iki nəfər arasında gedir. Bu əsəri Azərbaycan dilini hansı şairimiz tərcümə etmişdi? Vaxt getdi. Elxan Əliyev. Mənim fikrimcə bu Süleyman Rüstəmdir. Süleyman Rüstəm dediniz. Bəli. Soruşaq, Vüsal nə düşünür? Hansısa variantınız olmuşdu? Süleyman Rüstəmi də fikirləşirdim, ancaq tam deyə bilməzdim ona görə. Tam əmin deyilsiniz. Tam əmin deyiləm, Süleyman Rüstəmə də əmin deyil. Elxanın variantı Süleyman Rüstəmdir. Siz də tam əmin deyilsiniz. Amma deyirsiniz ki, Süleyman Rüstəmdir. Mənim fikrimcə Süleyman Rüstəmdir. Siz əminsiniz ki, Süleyman Rüstəmdir. Bəli. Süleyman Rəhimov dedilər, cavab səhv idi. İndi isə görək sizin cavabınız düzdür ya düz deyil. Bu həqiqətən böyük Azərbaycan şairlərindən biri Süleyman Rüstəmdir. Və oyunumuzun qalibi Elxan Əliyevdir. Elxan, sizi təbrik edirəm. Siz finala gəlib çatdınız, çox maraqlı oyun göstərdiniz və bu əslində bir tərəfdən çətin olan, amma digər tərəfdən çətin olmayan sualı düzgün cavab verdiniz, Süleyman Rüstəm idi. Mən sizi təbrik edirəm. Siz Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibisiniz və bu hədiyələr sizindir. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyindən buyurun. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi Netbook, o da sizindir. Təbrik edirəm və əlbəttə ki, İlxan, sizin ürək sözlərinizi eşitmək istəyirik. Çox təşəkkürüm bildirirəm Gənclər və İdman Nazirliyinə. Biz tələbələr üçün belə bir şərait yaradıb və bizim üçün öz biliyimizi belə bir yerdə gəlib sınağa çəkməyimiz bizim üçün çox böyük şərəfdir. Və ümumi liderimizin dediyi kimi, Biz həmişə fəxr edirik ki, Azərbaycanlıyıq. Çox sağ olun. Elxan, mən sizə gələcəkdə də uğurlar arzulayıram. Daha böyük zirvələrə çatasız və daha böyük uğurlara nail olasız həyatda. Sağ olun. Buyurun. Hörmətli televiziya tamaşaçıları, daha bir verilişin sonuna gəlib çatdıq. Bugün Şəmkir gəncləri Azərbaycanı necə tanıdıqlarını, necə sevdiklərini nümayiş etdirdilər. Məncə, çox maraqlı yarışma oldu. Ümumiyyətlə, hər bir yeni yarışmamız, instruktorlarımızla hər bir yeni tanışlıq bir daha sübut edir ki, biz bilikli, savadlı, inkişafı sevən və daim yeniliklərə can atan, gənclik olan ölkənin övladlarıyıq. Bu bizim doğma Azərbaycanımız və onun uğurlu gəncliyidir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan gəncliyi!